Salam. Uşaq vaxtı sizə də böyükləriniz, valideynləriniz və müəllimləriniz tez-tez əllərini ya da barmaqlarını çiyinlərinizə vuraraq "Ay balam, düzdür, düz dayan" deyiblər. Əminəm ki, deyiblər. Mənə də deyiblər. Nə qədər düz dayana bilmişsiniz? Əminəm ki, bir neçə dəqiqə. Böyük əksəriyyət o xəbərdarlıqdan bir neçə dəqiqə keçəndən sonra heç bir şey eşitməmiş kimi olduqları kimi özlərini, qamətlərini əyərək gəzməyə davam ediblər. Və onun nəticəsidir ki, böyüdükdən sonra bir çoxumuz, əksəriyyətimiz boynumuzda və çiyinlərimizdə, bəzi zamanlarda isə hətta onurğalarımızda müəyyən ağrılar hiss edirik. Bəs bu ağrıların qarşısını almaq mümkündürmü? Əlbəttə mümkündür. İndi elm inkişaf edib və hətta fizioterapistlərin, eləcə də kayropraktiklərin hazırladığı qəti və kəsin çözüm yolları var. Bu nədir? Qamətimizi düz saxlamaq bizi özümüzdən əmin və rahat bir şəkildə göstərməkdən başqa həm də nə mənaya gəlir? Bu, həmçinin bizim daha sağlam və daha sağlıqlı olmağımız deməkdir. Bəs buna necə nail ola bilərik? Qaməti düz saxlamaq sizi sadəcə daha yaraşıqlı və daha şıq göstərmir. Bu, eyni zamanda sizin qan dövranınızın yaxşılaşmasına səbəb olur, baş ağrılarınızı azaldır. Eyni zamanda bunlarla birlikdə sizə gəlmiş olan ekstra stres ki var, o stresin aradan qalxmasına da kömək eləyir. Qamətimizi düz saxlamaqdan ötürü hər dəfə xəbərdarlıq almaq mümkündürmü? Mümkündür. Amma bundan ötürü yanınızda birilərinin dayanması və davamlı olaraq sizə "Ay bala, yenə düzdür" demək məcburiyyətində deyil. Bundan ötürü inkişaf etdirilmiş xüsusi cihazlar var. Yəni, çox gözəl. Bunların hamısı yaxşı məlumatlardır. Amma necə eləyə bilərik ki, biz hər dəfə əyilməyək və ya hər dəfə əyildikdən sonra geri qalxdığımız zaman yenə o düzgün qaməti və şıq duruşu yenidən əldə eləyək. Bundan ötürü sizə Lianı təqdim etmək istəyirəm. Budur Lia. Nədir? Gördüyünüz çox sadə quruluşlu və çox ağıllı bir alətdir. Lia ağıllıdır. Niyə ağıllıdır? Ona görə ki, hər dəfə əyildiyiniz zaman Liada yerləşdirilmiş xüsusi siqnal vasitəsilə sizə xəbərdarlıq edilir və o xəbərdarlığı aldıqdan sonra siz yenidən qamətinizi düzəldib, düz qalmaq və düz yerimək məcburiyyətində qalırsınız və beləcə Lianın gördüyünüz kimi, yəni bu kəmərləri vasitəsilə hər kəsə individual olaraq ayarlana bilir və nəticə etibarilə sistemli bir şəkildə istifadə etdikdən sonra, müəyyən bir müddət keçdikdən sonra siz artıq həm qamətinizi düzəltmiş olursunuz, həm də daha əvvəl hiss etdiyiniz baş və boyun ağrılarından canınızı qurtarırsınız, eləcə də həyatınızdakı stres də azalır. Bəs nədən qamətimizi düzəltməkdən ötürü məhz Lianı seçməliyik? Onu tərcih etməkdən ötürü bir çox səbəb var. Birincisi, ona görə ki, professional olaraq bu mövzunun üzərində uzun zamandan bəri fizioterapistlər və kayropraktiklər çalışır. İkincisi, ona görə ki, Liadan istifadə eləmək olduqca asandır. Cihazın ölçüsü və quruluşu elədir ki, siz onu bütün fəsillərdə, hər cür paltarın altında, evdə, konsertdə, işdə, idman edərkən və s. hər zaman, hər yerdə çox rahatlıqla istifadə edə bilərsiniz. Bu, hər hansı bir diskomfort hissi və duyğusu yaşatmaz və görünməz və bu da onu daha əlverişli edir. Lia ağıllı alətdir. Lianın ağlı onun içərisində yerləşdirilmiş çipdədir və süni intellektindədir. Lianın həm də mobil əpi var. Siz o əpi mobil telefonunuza yükləyirsiniz və ilk dəfə bu aləti bədəninizə taxdığınız zaman bütün lazım olan informasiya orada toplanır. Bu da o deməkdir ki, siz hər dəfə günün istənilən saatında, istənilən yerdə bu alətdən istifadə etdiyiniz zaman və qamətinizi əydiyiniz andan etibarən sizə siqnallar daxil olmağa başlayır. O xəbərdarlığı aldıqdan sonra siz yenidən doğru pozanı alıncaya qədər o xəbərdarlıq gəlməyə davam edir və bununla bərabər ən önəmli hadisə ondan ibarətdir ki, alət sizə ən doğru idman hərəkətlərinin nə olduğunu diktə edir və siz qamətinizi ən doğru şəklə gətirincəyə qədər o idman hərəkətlərini
sitelərindən də istifadə edə bilirsiniz. Beləliklə, bütün bu məlumatlardan və xəbərdarlıqlardan faydalanaraq siz LEA vasitəsilə öz doğru qamət almaq alışqanlıqlarınızı və vərdişlərinizi gündəlik və mütəmadi olaraq yerinə yetirərək doğru, düzgün qamətə qovuşursunuz. LEA-dan istifadə etmək üçün bir səbəbimiz daha var. Çünki LEA Silikon Vadisində çalışan azərbaycanlıların ortaya çıxardığı bir startapdır və uzun zaman içərisində orada bir qrup startapçı azərbaycanlı var ki, bu proyektin üzərində uzun zamandan bəri çalışdılar, bütün incəlikləri, bütün detalları üzərində işlədilər və nəhayət ki, onu bazara və satışa çıxarmaq ərəfəsindədirlər. Odur ki, bu gördüyünüz material hal-hazırda əlimdə izlədiyiniz material tamamilə eksklüzivdir. Tezliklə bazara çıxacaq və buradan bu videonu izləyən bütün azərbaycanlılara üzümüzü tutaraq Silikon Vadisindəki bu proyekti azərbaycanlıların məhsulu olan LEA-nı dəstəkləməyinizi xahiş edirik. Başqa deyişlə LEA-nı sifariş etməklə siz həm özünüz üçün bir yaxşılıq etmiş olursunuz, həm də eyni zamanda Silikon Vadisindən yetişmiş bu məhsula bir azərbaycanlı startapına da dəstək vermiş olursunuz və öncədən sifarişlərinizi ekranda gördüyünüz web sayta daxil olaraq edə bilərsiniz. Hal-hazırda onu edənlər proyektə dəstək olmaqla birlikdə 40% indirimdən də faydalana biləcəklər. Bel və boyun ağrıları olmadan stresssiz bir həyata LEA ilə salam verin. Thank you.